Bütün vaxtınız xeyir əziz izləyicilərimiz, kanalımıza abunə olmağı unutmayın. Öncədən kanalımıza abunə olduğunuz üçün sizə təşəkkür edirik. Qəbir sandıqlar verilibdir, indi 90%-dən yuxarı verilibdir bələdiyyələrə. Bunu düzgün formada istifadə olunsa, kifayət qədər oradan vəsait daxil ola bilər, həm də nümunəvi qəbir sandıqlar yarana bilər. Bələdiyyələrin nümunəvi qəbir sandıqlar qurmaqla pul qazanmalara təklif edilir. Bəs nümunəvi qəbir sandıqlar nədir və ölülərin məkanından necə pul qazanmaq olar? Ümumiyyətlə, bu absurd bir fikirdir, mənim fikrimiz olmaz. Düzgün deyil, düzgün yanaşma da deyil. Yox, bu öldən necə pul qazanmaq olar ki? O, haq dünyadadır, sən nə haq dünyadasın? Elə şey olar. Qəbir sandığı nümunəsi olmur. Bax, bu deyil, nümunəvi qəbir sandığı nədir? Gəlin, baxın, xaraba qoyublar. Qəbir üstə getmək mümkündür. Burada ərazi var idi. İndi fikir verin, küçələr satılıb, ortalar küçə idi, hamısı olub qəbir yeri. İlahiyyatçılar düşünürlər ki, nümunəvi qəbirstanlıq anlayışı gözəl bir şeydir, amma sadəcə səliqə baxımından. Bəzi ölkələrdə xüsusi olaraq məzarlıqlara diqqət yetirilir. Qəbirlərin eyni şəkildə olması, formasında yerləşdirilməsi. Amma nədənsə çox qəribədir İslam aləmində, İslam ölkələrində bu çox bir fərqli struktur qazanıb. Sanki qəbirstanlıqda da bir yarış, dəbdəbə. Başqa sözlə, Azərbaycanda da məzarlıqların səliqə səhmanına, qəbirlərin forması üçün vahid tələblərin qoyulmasına ehtiyac var. Amma bu işdən gəlir əldə etmək ağlabatan fikir kimi görünmür. Ən azı İslam dinində. İnsan bilməlidir ki, vəfat edən insanın vəfat etdikdən sonra toplum cəmiyyət üzərində haqları var. Bu haqlar təbii ki, onun gözəl şəkildə kəfənlənməsi, yuyulması, dəfn edilməsi və bütün bunları nəzərə alaraq ölmüş insandan da pul qazanmaq adına nümunəvi bir qəbirstanlıq adını vermək gerçəkdən İslam dinində rast gəlinməyən bir anlayışdır. Bir mənalı qarşılanmayan təklifin yenidən nəzərdən keçirilməli olduğu düşünülür. Xarici təcrübədə varsa, bu nümunələr də ictimaiyyətə təqdim olunmalıdır, deyilir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.